İndi buradan kim gələcək? İndi buradan kim gələcək? 1 2 3 4 5 6 7 8 Bəncə 7. 8. Hoş geldin. Hoş geldin. Hoş geldiniz. Hoş geldiniz. Bizim değerli sənətçimiz, çok değerlimiz, əzizimiz Nadir Qafarzadə. Hoş geldin. Çok sağ ol. Dünya gözü gəlmişik də. Can, yaxşı eləmisən, gəlmisən. Gözlərimə təzə göz qoyacaqlar mənə. Təzə göz. Baba görə ehtiyac var. Nadir, siz bizim üçün çok əzizsiniz və bilirəm ki, sizi çok sevən insanlar var. Və mən fikirləşdim ki, mənim üçün əziz olan insan, bizim ailəmiz üçün və bu qədər milyonlarla insan üçün əziz olan, dürüst bir insana biz də bir yaxşılıq edək də. Təşəkkür edirəm. Gedək, gedək, gedək yuxarı Fərəx xanımın yanına. Gedək, gedək, gedək. Fərəx xanım hardadır? Axşamınız xeyir olsun dostlar. Deyirlər sevimlidir, düzdür. Bura haradır? Bura dünya gözdür. Biz dünya gözə gəlmişik. Dünyanın gözü burdadır. Dünyanın gözü burdadır. Dünyanın Dünyanın gözü buradadır. Yerində çok mükemmeldir. Rahatdır. Çok rahatçılığı var. Ve dünya gözün ümumiyyətlə görünüşü özü de. Ay Fərəx xanım. Yakalandınız. Hoş gördük. Sizin həkiminiz yok. Elə hamımızın əzizi. Doğması Fərəx xanım. Nadir Bey'in tanışı. Necəsiniz? Sizi qoy tanış eləyək. Fərəx xanım Dünya Göz Klinikasının həm baş həkimidir, həm də ki bizim dəyərli oftalmoloq cərrahımızdır. Mükəmməl bir həkimdir. Nadir bəy, bir belə başlara ayağa baxdım. Mən gözlədim, yəni mən istədim ki məhz Fərəx xanım mənim gözlərimə baxsın. Necə güvəndim bu xanıma. Gedək o zaman. Gedək o zaman. Ümumiyyətlə Nadir, görmən necədir ki, nəyə görə? Görmə, yaxın görmə problemi var. Aha. Eynəyə də həmişə taxmaq istəmirəm. İndi çox da belə yaşı görürüm ki. Aha, nə yaşınız var sizin? Nə yaşınız var ki? Ona ki, eynəydən xilas olmaq istəyir. Mütləq. İndi birinci yoxlayaq görək hələ ki, nədir? Bax, bura dünya gözdür. Gör, keçin, keçin siz içəri, zəhmət olmasa. Keçin. Saatında belə çalışır dünya göz. Yəni əməliyyatlar icra olunur, müayinələr icra olunur. Baxmayaraq ki, artıq 8-ci saat. İş adamları da gələ bilərlər. 6-da 7-5-də gələ bilərlər. Əyləşin, siz Nadir bəy, siz. Birinci başlayaq yox. Birinci gözün ölçülərini götürəcəklər sizdə. Keçək. Birinci gözün ölçülərini. Hə, Fərəx xanım, birinci gözün ölçülərini götürəcək. Gəlin, zəhmət olmasa. Nə desələr elə. Nə desələr eləyin. Qoy. Əla. Onu da saldırın. Zahir bəy, buranın ünvanı haqqında nə deyə bilərsiniz? Buranın ünvanı haqqında onu deyə bilərəm ki, buranın ünvanı mənim qəlbimin içidir. Buranın ünvanı mənim gözümün içidir. Buranın ünvanı Xəzərin düz sahilində. Biz Bayram meydanından düz belə deyək də paralel yaxınlığında sağ tərəfdə sabah rezidensi var burada. Burada bilirsiniz ki müxtəlif otellər var. İnturistdən biraz qabaq İnturist idi onlardakı. Rivera restoranı var. Rivera restoranının düz altında, düz yanına bitişik Dünya Göz klinikası. Bu, ümumiyyətlə mən nəyə görə dünya gözü sevirəm, önəm verirəm. Gəldirəm. Hər dəfə demişəm ki, dünya gözlə ona görə önəmlidir ki, burada olan bütün həkimlər mükəmməl. Burada olan bütün göz həkimləri. Hətta bəzən deyilir ki, Türkiyədən filan həkim gəlmişdi, o bir də gələcək müqbəli. Onların müqabilələr var. Onlar sonuna qədər bir xəstənin göz problemini tam həll edənə qədər bura gəlib gedirlər. Hər ay bilirsiniz ki, Türkiyədən də onlar mükəmməl həkimlər cərrahlar. Gördünüz, hazır. İndi keçək o bir sotara, zəhmət olmasa. Buradan ölçülər, indi Fərəx xanım onlara baxacaq. Bu minlər ötürü, bu təzəsi var, onu verək edin. Bir gətir, soğan alırsan, nədə olur. Çıxaq, bir gətir. Alın, harbun bir Fərəx xanım. Gedin. Götürürük, gedirik ölçülərinə. Bir başa Fərəx xanımın otağına. Fərəx xanım, gətirdim. Buyurun. Götürün. Hal-hazırda ilkin ölçümlərdə necədir Fərəx xanım göründü? İlkin ölçümlər yaxşıdır, göz təzyiqi yaxşıdır, görməsi uzağı 100% olmalıdır. Göz uzağı nə? Yaxını və uzağı görməni bu aparatdan ölçə bilirik də. Yaxını və uzağı görməni, bəli, bu infraksiya ölçülür, amma əsas görmə qabiliyyətini ölçmək üçün
Xəstə özü cavab verməlidir. Aynen. Görürüm. Aha. İndi onları görürsünüz nədir bə? Mən onları görürəm, uzağı görürəm. T Z O H P N F. Ay maşallah. Təşəkkür ki. T D V O Y. Ha, bu tərəfdən oxu. Ha, tərsini oxudu. Hə, yox, yox, başdan oxudu. Y V O T D. Aynadır, uzağı yaxşı görürsən. Da uzağı yaxşı. Bəs yaxınlar? Yuxarıda, yaxında yaxın duram. Yaxını buraları görürsün. Çox sıx tutqun görürəm. Tamam. İndi onu aparatla yoxlayacaq. Deməli sizdə yaxını görmək problemi var. O yaşla əlaqədardır da. Nədə demək istəyirsən ki? Yox, yox, yox. Mən də 40 yaşı keçəndən sonra. Fevral ayında mənim keçəndən sonra. 40 yaşı keçəndən sonra mən də eləyəm. Mən bu sayda mənim 52 yaşım olur. Bax nədir? Mən sizə deyim, mən bax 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 bundan yaxına gələndə üzə foksum itir. Bax bura gələndə üzə başımı dala çəkirəm. Amma əvvəl belə deyildim, hə. Məsələn yaxına gəldikcə foksum itir. Bax dala başımı çəkirəm belə. Fərəh xanımdır hal-hazırda dünya gözdən və biz dünya gözdəyik ünvanı soruşanlar. Yaxına gəl, o qılacaqlar. İki gözünə. Yox, yox. Bir iki gözünün içində, iki gözünün ikisinə bax. Aha, bax belə. Aha, anladım. Nəsə görməliyəm, görürəm. Görməlisiniz. Buraları görürsünüz. Görürəm, o heç bilmirəm bunu nə yaxın. İçinə görür, hiss edirəm. Aha, burada da var. Aha, indi görürəm. S C H O V Z D N E T Y. Belə uç, bu daha gözəldir. Belə. Və sual ünvanlayanlar ki, yalnız tanınmışları gətirirsiniz. Xeyr, bax elə bu videoda şansınız var ki, siz də gələsiniz, yoxlanasınız dünya gözün peşəkar həkimləri tərəfindən. Xahiş edirəm, heç kəsin haqqına girməyin. Çünki haqq itirilməz və biz bura hər dəfə məhz ehtiyacı olan ailələri də gətiririk. Necə ki, elə bizimlə sən də dəstək olunur, həmçinin də Elə bu videoda sizin Instagram izləsələr, bundan əvvəlki bir dənə müəlliməni görəcəklər, ondan əvvəlki bir dənə yaşlı dəyini görəcəklər. Qayrım səhifədə izləyin, baxın görün kimləri gətiririk və siz də o insanların sırasında olmaq istəyirsinizsə, o zaman keçin, elə bu videonu yerləşdirən kimi şərh yazın, probleminizi yazın. Fərəh xanım kimi peşəkar həkimlərimiz dünya gözdən sizin dərdinizə çarə tapsınlar. Biz daim bu işlə məşğul oluruq, özünüz bilirsiniz. Bugün də dəyərli Sevimli Nadir Qafarzadəni bura gətirmiş. Fərəh xanım, nədir? Məsələ, deyin. Göz dibinə də baxın. Göz dibinə də baxsın. Kimin gözündə nə problem varsa, eynə yazılırsa, açıqı yazılı gözünü almışam, 1.75, 1.75. Mən yoxlatıb almamışam, azacaq dilim ki, yaxını görmürəm, mənə verirlər. Doktor, ümumiyyətlə, o nə dərəcədə düzgündür? Düzgün deyil, əslində. Deyil. Məsələn, xəstə deməkdir, pasiyent özü gəlsin, məsələn, desin ki, mənə yaxını görmək üçün eynək verir və aptekdən də ona yaxını görmək üçün eynək versin. Tamamilə düzgün. Yanlışdır. Yanlışdır. Bunun sonu necə ola bilər, nə ola bilər? Ölçülməlidir, sonu nə ola bilər? Əgər zəif dərəcədə özünə uyğun olmayan eynəyi taxırsa, ya da ki, ondan artıq eynəyi taxırsa, daimi baş ağrılar olacaq. Yəni, eynək tam bu yaxına görmə, indi biz hamımız planşetlərdən, telefonlardan çox sizin eynəyinizdə istifadə edirik. Və düzgün eynək olmayanda artıq diskomfort yaradır. Çıxardandan sonra baş ağrı verə bilər. No, sizin eynəyiniz düzdür. Bolümeni düzdür. Hə, çənəfini qoymuşam. Laf yaxın bir kere ama. Bəli, hal-hazırda dünya gözdəyik və hal-hazırda gördüyünüz doktor Fərəh xanımdır, bizim dəyərli doktorumuz. Zaurla Günaydın'da da evimizin qonağı olur. Elə Nadir bəylə də tanışlıqları orada baş tutdu və Nadir bəy söylədi ki, mən yalnız Fərəh xanımın yanına gedəcəm. Fərəh xanım da dünya gözdə çalışır. Nadir maşınla dünya göz düz dənizin kənarında müayinə olunur hal-hazırda. Bax, göstərəcəm sizə buradan. Baxın. Hə, buradan görsən. Gəl, buradan görsən. Aha. Baxın, sizdə görmə uzağa 120%-dir. Yaxına görmə zəifdir. Müsbət 2 eynəni 100% görürsünüz. Müsbət 2 eynə. Ümumiyyətlə, belə halda, əgər eynə tam atmaq istəyirsinizsə, əməliyyat məsləhət görülür. Amma, əgər xəstə uzağı tam yaxşı görürsə, əməliyyat, yəni, xəstənin həm şikayətlərinə, həm istəyinə bağlıdır. Yəni, tam göstəriş deyil sizdə əməliyyat, belə deyim. Çünki əməliyyat göz daxili əməliyyatdır. Gözün içində biz dolları götürüb, qalıcı edib, linza qoyurduq.
Eğer siz uzağa hiç olmasa 70, 60, yani uzağa da deyip görürdünüzsə, mən tamamilə sözsüz sizə deyəcəkdim ki, əməliyyat lazımdır. Bak, bundan öncə Mətanət xanım getirdim. Görsünüz, tamam, baxdım, sırası dedim ki, yəni əməliyyat lazımdır 100%. Sizdə isə belədir vəziyyət. Əməliyyat edəcəyim. Bax, gördüyünüz kimi, əməliyyatdan sonra 100%, 120%, 150% da olanlar olur. Amma bizim öz gördüyümüz, uzağa gördüyümüz görmə var, öz gözümüzlə. Onu heç nə əvəz edə bilmir. Heç bir əməliyyat. Onu etiraf edəyim. Və sizin uzağa görməyiniz çox mükəmməldir hal-hazırda. Ola bilər ki, əməliyyatdan sonra siz tam əməliyyatdan razı qalmayasınız. Yəni, deyəsiniz ki, mən uzağı əvvəl yaxşı, daha yaxşı görürdüm. İndi çox bəyənmirəm bu görməyi. Bax, sizin bu şikayətləriniz ola bilər. Yenə də təkrar edirəm. Əməliyyat etmək olar. Amma görmənin komfortumu deyim sizə, yəni tam ola bilər. Siz tam bizdən razı qalmayasınız. Bax, onu mən sizə deyirəm. Yenə də təkrar edirəm. Görmə olacaq, 100%, 120% olacaq. Həm də ki, bu linzalar implantasiyadan sonra onu deyirəm, qaqras onu da çəkin. Ümumiyyətlə, bu fakal linzaların implantasiyasından sonra uzağa görəndə 6 ay, 8 ay ərzində uzağa baxanda, işığa baxanda işıqda yayıntılar olur. Glare deyirik ona. Yəni, bax, svetofora baxanda, maşın sürəndə əsas şikayətlər də onda olur. Haradasa o işığa baxanda yayıntılar olur. Onlar hamısı o diskomfort şəkildə olur. Onlar hamısı 6 ay, 8 ay tam keçir. Amma bir period olur. Mən belə başa düşdüm ki, Nadir bəyin uzaq görməsi çox yaxşıdır. Yaxın görməsi isə, ümumiyyətlə, bayaq da söylədiyim, üzr istəyirəm, mən sizə ona görə deyim, yaşınızı tez-tez vurgulayam, prosto profesional baxımdan yanaşır bu məsələyə. Yəni, yaxın görməsi isə diskomfort yaratmadığı halda, eynəklə əgər bunu qarşılaya biliriksə, bunu eləsin. Yox, əgər yaxın görməsinə görə əməliyyat eləsək, uzaq görməsinə də o linza təsir eləyəcəyimi yoxsa yox, bunu bilmək istəyirəm. Eləyəcək, uzaq görmə də görəcək. Daha yaxşı olacaq. Yaxşı ol, yox, uzaq görmə də olacaq. Amma indi də uzaq görmə səxli yaxşıdır, 100%, 120% görür. Mən onu deyirəm ki, öz görməmiz, yəni əgər təbii görməmizi heç əvəz edəm. Bəs hansı halda, məsələn, getdikcə hansı halda, məsələn, bir təhlükəli durum varmı? Bu belə getdikcə daha da itirə bilər yaxın görməni? Amma təhlükəli durum yox, amma fizioloji durum var. Yəni, bir neçə ildən sonra uzağa da görmə zəifləyəcək haddasa. Onda əməliyyata ehtiyac olur. 100% də əməliyyata ehtiyac olacaq. Yəni, hal-hazırda, Nadir bəy, siz yəni yaxını görmə eynəklə sizə diskomfort yaradır. Oysa mən onu yaxını görəndən görə takırım. Mən elə gəzimdən. Amma elə insanlar var ki, gəlirlər, deyirlər, mən tamamilə eynək taxmaq istəmirəm. Biz əməliyyat edirik, tam bunları hamısını izah edirik. Yəni, yenə də təkrar edirəm, sizin vəziyyətdə, sizin görməvizdə mən hələ ki, əməliyyat məsləhət görürəm. Təşəkkür edirəm. Əsas odur ki, siz var da bəzi həkimlər ki, liş bu. Aysa, əməliyyat edin, bəli. Düzdə o, mən uzaq görən olmadan mı? Sən uzaq görən olmasaydın, bu günlərin adını qaparsaydın. Bəli, bəli. Təşəkkür edirəm məsələyə. Hamı yazır, bizim dəyərli doktorumuz Fərəx xanım. Bax, 7 il bundan qabaq oğluna əməliyyat edib, sağ olsun. Mən düşünürəm ki, həkimin məsləhəti mənim bir beynimə baxdı ki, hələ ehtiyac yoxdursa, öz təbii görməmlə görür. Eynək də onu mən selamına rus demişkən, hərdəm takıram, mən telefon baxanımda lazım onu takıram, onu həmişə gəzmirəm beynəyə. Əsas, məsələm, sən hərdə olanda, harasa baxanda siz uzaqda rahat mükəmməl görürsünüz. Hələ ki, ilə də gəzsin. Çünki ehtiyac yoxdur. Sən çox çünki elə hərflərə gördün ki, yəni uzaqda. Maşallah. Nadir bəy, maşallah, hamınızdan yaxşı gördüm. Maşallah. Doğrudan. Doğrudan. Sizin tamaşaçılara da salamlayıram. Çox sağ olun. Amma yenə də nə vaxt ürəyiniz istəsə ki, siz o əməliyyatı gerçəkləşdirmək istəsəniz ki, gördünüz ki, yaxınım. Yəni onu Fərəx xanımdan. Onu bilirsiniz ki, Fərəx xanım buradadır. Nə vaxt ürəyiniz istəsə biz onu tam rahatlıqla Fərəx xanımın minnətdarıq. Amma mən çox sevdim Fərəx xanımı, həm də çox. Ona görə ki,
Deməli, düzgünlədir. Məhz nadiri də əməliyyat edeyim de, gəl yıxıl bura səni sabah əməliyyat edəcək. Yəni, buna görə mən səfər. Çünki peşəkar həkimdir. Çünki Hipokrat andını içib. Və bayaqdan yazılan kommentləri mən sizə mani olub oxumaq istəmirdim. Nə qədər insan yazır Fərəx xanım, müxtəlif bölgələrimizdən. Analarını, bacılarını, övladlarını əməliyyat edən Fərəx xanımdır. Kimdir o elə? Xoşuna gəldi sən. Nədir o elə? Süper, süper, qəşəng. Süper, qəşəng. Çox mübarək. Yox, yox, bizdəki xoşuna gəldi. Mübarək, qoy çəkin. Çox sağ olun. Sağ olun. Bunu çoxdan söz vermişdik. Bu bura gəlməyinə heç nə. Bu çoxdan söz vermişdik. Sadəcə yolu düşdü maşın altına. Çox hətta özü istəmirdi. Heç göstərim amma mən də belə şey yoxdur. Göstərdim. Bu sizə. Bu eləyə davam eləsin taxmağa. Hə, 1.75 müsbət 2 ilə daha yaxşı görürsüz. Bir az artıq. 1.75 də. Hər iki rahat. Rahatdır. Yox, aşağı vermirəm. Təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun. Bizə də gəldik, buranı da gördük. Biz də buradan deyək ki, baxın, indi hal-hazırda Fərəx xanımı gördünüz, Nadir bəy. İndi bəlkə indi bir şəxsi nəsə söhbət eləyəcəkdi, ona görə biz çıxaq. Yəni, Dünya Göz xəstəxana demirəm mən bura. Çox səliqəli. Rahatlıqdır insanlar. Yəni, Dünya Göz sizi düşünür. Dünya Göz körfələri düşünür. Dünya Göz böyükləri düşünür. Dünya Göz sıfır yaşdan, sıfır ilk dünyaya gələndən bəzən olur ki, uşaqların göz axarlarında problem olur. Əziz valideynlər, mütləq vaxtında müayinəyə gətirin övladlarınızı. Böyüyəndə artıq heç nəyi dəyişmək olmayanda belə etməyin. Vaxtında, 1 yaşında, 3 yaşında, 5 yaşında, bax, övladınız hansı yaşdadırsa, gətirin. Çünki Dünya Gözdə peşəkarlar çalışır. Çox sağ olun. Bir də nəyi göstərmək istəyirəm sizə? Burada, baxın, bizim təcrübəmizdə üzlərdən oxunacaq. Endoskopik gicgah liftingi var, medikal botoks var, badam göz əməliyyatı var, cərrahi botoks var, üst və alt qapağın göz qapağının blefaroplastikası var, endoskopik qaş qaldırma var, endoskopik üz liftingi var, Bella Eyes deyilən, bax, belə bir göz əməliyyatı, hansı ki, indi xanımlar üçün çox dəbdədir, belə bir əməliyyat var, gənclik serumu prosedurları var, mezoterapiya prosedurları var, qızıl saplarla üz gərmə, atolojik kök hüceyrə inyeksiyası, bütün bunlar hamısı Dünya Gözdədir və sizə də məsləhət görərdik ki, gələsiniz. İndi nömrələri də yerləşdirəcək Günay. Biz də sizinlə sağollaşırıq, amma birazdan yenidən canlı yayında olacaqsınız. Və mən bir daha səslənmək istəyirəm. Hər birinizin bir şansı var ki, elə bu canlı yayımdan biz seçiləsiniz və növbəti dəfə Dünya Gözə bizlə bərabər siz gələsiniz. Bax, belə bir şansı yaradır onsuz sizə. Onsuz da bundan əvvəlki videolarımız da var, oradan seçdiklərimiz var. İndi də bu videodan növbə da seçəcəyik. Növbə ilə hamısını gətirəcəyik Dünya Gözə. Dünya Gözün gözü Bakıdadır və Bayraq Meydanına yaxın yerləşir, düz sahil kənarı parkda, dəniz kənarı parkda. Bilmən, buradan görünür ya yox. Baxın, baxın, baxın. Belə baxın, istəyirsən kameranı çevir, belə çək. Yox, elə belə gördülər. Öpürük sizi. Baxın. Birazdan görüşəcəyik. Sağ olun.